Herkese selam dostlar. Bugün sizinle birlikte 7. sınıf İngilizce dersi sayfa 9 ve 10'daki tapışıqları izah edəcəyik. Deməli, lesson 2, yəni ders 2, schools in different countries, yəni müxtəlif ölkələrdə məktəblər. Aha, ilk öncə burada keywords, yəni açar sözlər var. Yəni bunlar lüğətinizə qeyd etməyiniz məsləhətdir. Core. Core sözü the most important part of an object. Yəni ki, core sözünün özü əsas demək, əsas, mühüm. Yəni bu cür. Yəni vacib, the most important, important. Yəni vacib bir şeyin vacibliyi, vacib hissəsi deməkdir. Compulsory. Compulsory icbari, məcburi, mütləqdir də. Yəni məcburi yazsaz daha da yaxşı olar. The must be done because of a law of or a rule. Bəli, yəni compulsory məcbur deməkdir, məcburi. Daha sonra introducing. Deməli, bir dəqiqə, innovated idi, aha. Yəni yeni deməkdir də, yəni bu cür introducing or using new ideas ways. Yenilik deməkdir. To provide. Provide deməli qeyd edin, təchiz etmək deməkdir. Təchiz etmək, to give, to grant, to tender, to afford. Yəni təchiz etmək deməkdir. Afford, burada afford sözü var. Afford isə imkan olmaq deməkdir. Yəni hər yəni ki tam dəqiq demək istəyirəmsə hər şey afford imkan olmaq deməkdir. To include isə to make a part of something, to add in. Yəni include daxil etmək deməkdir. Budur. Daxil etmək. Belə. İndi baxaq çalışma 1-ə. Look at the pictures and say where these schools are situated. Find out. Aha. Burada deməli bayraqlarla təsvir eləyəcəyik. Məsələn, bu universitet nədir? Harası bir yerdir. Amma Azərbaycan bayrağıdır. Düzdürmü? This place is situated this school məktəbdir yəni. This school is situated in Azerbaijan. Yəni Azərbaycanda yerləşir. İkincidə Amerika. Amerika bilirik də bu USA-dir. Səhv eləmirəmsə Amerika. Deməli. Amerika. This school is situated in USA. Üçüncüdə, deyəsən, bu səhv eləmirəmsə Singapurun bayrağıdır. Singapur olmalıdır, bəli. This school is situated in Singapore. Daha sonra bu Almanya, yəni Germany. This school is situated in Germany. Beşincidə, bu Koreyadır, deyəsən, səhv eləmirəmsə. This school is situated in Korea. Bu isə İngiltərə, London bayrağıdır. Yəni, this school is situated budur. Curriculum, a new educational program, a new innovation program. The subjects that are included in a course of study or sought is in a school, college, etc. Yani, curriculum birlikte yeni tədrisinin proqramı deməkdir. Bunu bu şeylə veribdir. Bu cür veribdir. Yəni ona nə definition-la veribdir. Yəni, ipucu kimi verirlər də onları. İkincidə, listen and discuss curriculum in different countries. Aha, müxtəlif ölkələrdə curriculumla söhbət edirlər. There is a national curriculum for all students in the United Kingdom. Birləşmiş Krallıqda, deməli, şagirdlər üçün, bütün şagirdlər üçün milli curriculumlar var. School curriculum mainly includes 10 subjects. Məktəb kurikulumuna 10 dənə fən daxil edilir. English, math, science are the core subjects. İngilis, riyaziyyat, elm, şünaslıq, yəni həyat bilgisi əsas fənlərdir. There are state and private schools. Bunlar ştat, ştat deməyək belə şəxsi və şəxsi kimi məktəblərdir. State, yəni public, ictimai. Aha, state ictimai deməkdir. Biri ictimai, biri şəxsi məktəblərdir. İctimai məktəblər provide a free education for children.
uşaqlar üçün nədir? Deməli, ictimai məktəblər public sözünün özü ictimai deməkdir. Public sözünün özü ictimai deməkdir. Deməli, ictimai məktəblər də uşaqlar üçün free education, yəni pulsuz təhsil edir uşaqlar. Most students study at public schools and they have to wear a school uniform. Deməli, əksər şagirdlər ictimai məktəblərdə təhsil alırlar və onlar üniforma geyinməlidirlər. Secondary education takes 12 years in the United Kingdom. Orta məktəb, deməli, Birləşmiş Krallığın orta məktəbində 12 il davam edir. Each state in the USA has its own curriculum. Hər bir ştatda, yəni USA-nın, ABŞ-ın hər bir ştatında öz kurikulumu var. Students take a number of hours in the given subjects. Şagirdlər verilmiş fənlər üzrə saatlarla işləyirlər. Subjects are usually English, Spanish, Science, Math, History, Music and Physical Education. Deməli, bu fənlər... Deməli, haradaydı biz? Hə, bu fənlər adətən ingilis dildi, ispan dildi, həyat bilgisi, riyaziyyat, tarix, musiqi və fiziki tərbiyədir. Secondary education lasts 12 years in America. Deməli, orta məktəb Amerikada, orta məktəb 12 il davam edir. Last burada davam etmək deməkdir. Secondary education in Germany is the longest in Europe. Deməli, Europada ən uzun, orta məktəb ən uzun Almanya'da, Almanya'daki təhsildir. It lasts 13 years, 13 il davam edir. Students have the opportunity to change to learn two or more foreign languages. Şagirdlər deməli, öz, deməli, to change, to learn two or more, iki və yaxud daha artıq xarici dillər öyrənməyə şansları var. They choose their own subjects. Onlar öz fənlərini seçirlər. There are about 12 compulsory subjects. 2 or 3 of them are foreign languages. Burada 12 dənə məcburi fənlər var ki, öyrənməli. 2 və yaxud 3 dənəsi də xarici dillərdəndir. Primary education normally starts at the age of 7 in Singapore. Deməli, İbtidai sinif, Singapurda ibtidai sinif, ibtidai təhsil normal olaraq 7 yaşdan başlayır. It lasts 6 years and it's compulsory. Deməli, 6 il davam edir və bu məcburidir. They study not only arts and crafts, music, health, education, but also moral education, social studies. Deməli, onlar yalnız art, yəni incəsənət və craft, İndi sənət və belə deyildi, indi sənətə aid bir şeydir. Bunlarla təşyu, musiqi, sağlam təhsil və həmçinin də moral education, social, sosial biliklərlə də sosial biliklər də öyrənirlər. Study. Japanese children go to primary school from the age of 6. Deməli, Japon uşaqları 6 yaşından deməli ibtidai sinifə gedirlər. Secondary education lasts 12 years. Orta məktəb 12 il davam edir. The Japanese school year begins in April. Deməli, Japonya məktəbi apreldə başlayır. They have only one month for summer holiday. Onların yalnız bir ay, deməli, yay tətilləri var. A school year has three terms, spring, summer and winter. Deməli, məktəbdə, məktəblərində elə bir üç dənə rüb var. Deməli, yaz, yay və qışdır. School curriculum elə bir, bunlarda payız elə bir tətildir. Məsələn, indi tətildir onlar üçün. School curriculum covers social studies, math, science, music, art and crafts and physical education. Deməli, məktəb kurikulumu təbii ki, social, yəni sosial biliklər, riyaziyyat, həyat bilgisi, musiqi, təhsil və sənət, handicrafts and fiziki tərbiyə, fiziki tərbiyədən də həmçinin keçirilir. Belə.
Bugünkü dersimiz bu kadar. Ümit ediyorum razı kalarsınız. Biraz tez danışalım çünkü 23-28'de saatte hem de. Böyle. Ümit ediyorum razı kalarsınız. Onda sağ olun, sağlıcakla kalın.